Azərbaycanda gənclərin ictimai-siyasi həyatda iştirakçılıq səviyyəsi kifayət qədər yüksəkdir. 20 ilə əvvəlki dövrlə müqayisə etsək, hazırda hər bir sahədə, elm, idman, təhsil, sosial və digər istiqamətlərdə gənclərin fəal iştirakına rast gəlmək mümkündür. Bu, Azərbaycanda gənclərə yönəlik xüsusi dövlət siyasətinin mövcudluğu ilə əlaqədardır. Mədəniyyətlər arası dialoqunun inkişaf prosesləri, templəri hər gün artmaqdadır. Məhz bu səbəbdəndir ki, biz çox rahat şəkildə edə bilərik ki, ələxsus gənclərin iştirakçılıq məsələsi çox artıbdır. Gənclərin qərar qəbul etmə prosesində iştirak məsələsi çox artıbdır. Və sevindirici aldır ki, bugün artıq Azərbaycan dövlət qurumlarında, parlamentində, biznesində və digər struktur yerlərdə məhz gəncləşmə prosesi gedir. Və bu, birbaşa olaraq gənclər üçün yaradılmış imkandır deyə düşünürəm. Bir neçə il öncə Azərbaycanlı gənclər haqqında səslənən fikirlər artıq öz aktuallığını itirir. Bunlardan biri də gənclərin elmə marağı olmaması ilə bağlıdır. Kvant fizikasının sirlərini tədqiq edən Həbbəs Adıqlı deyir ki, onun araşdırmasına gənclərin marağı həddən artıq böyük olub. Gənc alimləri də ətrafıma cəlb eləyərək həmin layihənin reallaşdırılmasına və daha da səmərəli şəkildə gənclərimizə çatdırılmasına mən nail ola bildim. Bu işdə sözsüz ki, Elmlər Akademiyasının Gənclər Şurası ilə olan əməkdaşlığımız bizə çox kömək oldu, gənc alimlərimizi bu işə səfərbər etməkdə onlar bizə çox kömək oldu və layihə iştirakçıları təsəvvür edin ki, 80 nəfər üçün nəzərdə tutulmuş bir layihə 120 nəfəri əhatə eləyən bir layihəyə çevrildi. Bunun səbəbi isə gənclərin bu layihəyə göstərdikləri diqqət və maraq oldu. Azərbaycanın tanıdılması, Dağlıq Qarabağ həqiqətlərinin dünyaya çatdırılmasında gənclərin rolu böyükdür. Son illər isə bu sahədə onların çəkisi daha da artıb. Təsəvvür edin, ölkədə fəaliyyət göstərən bütün gənclər təşkilatı birmənalı şəkildə dövlətin qurduğu bu siyasətdən istifadə edərək Azərbaycanın dünyada tanınması istiqamətində ciddi şəkildə fəaliyyət göstərirlər. Burada təbii ki, təhsil faktoru da çox böyük rol oynayır. Bilirsiniz ki, Azərbaycan dövlətinin dəstəyi ilə yüzlərlə Azərbaycanlı gənc dünyanın nüfuzlu universitetlərində təhsil alır. Azərbaycan gəncinin səsi bu gün dünyanın bütün nöqtələrindən uğurla gəlməkdədir. Son illərdə ölkədə güclənən bir gənclər hərəkatı da var. Könüllülük. Qısa müddətdə formalaşmasına baxmayaraq, artıq yüzlərlə gənc asan könüllüləri gənclər təşkilatının tərkibində bir sıra layihələr icra ediblər. Layihələrin əksəriyyəti vətənpərvərlik və sosial inkişafla bağlı olub. Könüllü təşviqatı heç bir sərhəd tanımadan aparılan bir hərəkatdır. Biz bu minvalla bir çox ölkələrdə elə Afrikada hətta Uqandada bir böyük su quyusunu qazmışdıq ki, 50 min insan təmiz su ilə təmin olundu. Bu əslində özü bir nümunədir ki, könüllülər dinindən, irqindən, cinsindən asılı olmayaraq ümumi cəmiyyətin inkişafı üçün, ümumi inkişaf üçün var güclərlə çalışırlar ki, bu da eyni zamanda onların inkişafına bir şərait yaradır. Azərbaycan gəncliyinin bütün sahələrə marağı var və hər bir sahədə kifayət qədər uğurlu fəaliyyət ortaya qoyulub. Gənclər Fondunun xətti ilə minlərlə gənc və təşkilatlar ümumilikdə gənclin inkişafına xidmət edən layihələri reallaşdırıblar. Mən sizə deyim, gənclərin ən çox maraq göstərdiyi sahələr vətənpərvərlikdir, təhsildir, idmandır, informasiya texnologiyaları sahəsidir, sonra sağlam həyat tərzinin təbliğidir, yəni gənclərimiz sağlam böyüsün deyə. İstərdik ki, təbii ki, sahibkarlığa daha çox diqqət ayırsınlar, informasiya texnologiyalarına, dünyanın hazırda ən böyük şirkətləri informasiya texnologiyalarına aid olan şirkətlərdir. Gənclər günü ilə əlaqədar Gənclər Fondu və Milli Məclisin Gənclər və İdman Komitəsinin təşəbbüsü ilə bayram tədbiri keçirilib. Prezident Administrasiyası, Milli Məclisin üzvləri və digər rəsmilərin iştirak etdiyi toplantıda bir sıra uğurlu layihələri icra edən gənclər mükafatlandırılıblar. Fərəh Sabir qızı, Firuz Rəhimov, CBC.